Azərbaycan daha bir möhtəbər idman tədbirinə ev sahibliyi etməyə hazırlaşır. İyulun 21-dən 27-sinə dək Bakıda 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalı keçiriləcək. Bu məqsədlə festivalın əməliyyat komitəsi Avropa Milli Olimpiya Komitəsinin nümayəndə heyətinin rəhbərləri üçün seminar keçirilib. Festivalın medalları da təqdim olunub. Bakıda keçiriləcək Avropa Gənclər Yay Olimpiya Festivalında iştirak etmək üçün ölkəmizə 3600-dən çox idmançı və texniki nümayəndə heyəti gələcək. Atletlər idmanın 10 növü, gimnastika, atletika, üzgüçülük, tenis, basketbol, voleybol, handbol, velosiped idmanı, judo və güləş yarışlarında qüvvələrini sınayacaqlar. Festivalın keçiriləcəyi idman obyektlərində 2500-dən çox könüllü fəaliyyət göstərəcək. Bu barədə Bakı 2019 Avropa Gənclər Yay Olimpiya Festivalı Əməliyyat Komitəsinin təşkil etdiyi seminarda məlumat verildi. Tədbirdə Avropa Milli Olimpiya Komitələrinin 40 ölkədən olan 70 nümayəndəsi, eləcə də Avropa Olimpiya Komitəsinin təmsilçiləri və Bakı 2019 üçün xüsusi yaradılan əlaqələndirmə komissiyası iştirak etdi. Gənclər və İdman Naziri Azad Rəhimov bildirdi ki, 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalı bütün qitəni birləşdirəcək tarixi bir idman bayramı olacaq. Bunun üçün hal-hazırda 12-dən artıq bizim Azərbaycanda, Bakı şəhərində yerləşən idman qurumları hazırlaşır. Bunun üçün atletlər kəndindən xüsusi olaraq üçün qalmaq üçün yatağına müxtəlif tədbirlər. Ona görə ki, biz istəyərdik ki, bu tək idman yox, həm də Avropanın idmançıların, Avropanın gənclərinin bir dostluq festivali olsun, bir-birlərinə tanış olsunlar. Burada öz mədəniyyətini, öz tarixini göstərə bilsinlər. Və biz belə düşünürük ki, 4000-dən artıq Azərbaycana gələn idmançılar üçün, nümayəndə heyətlər üçün bu tədbir necə ki, bugünə qədər yüksək səviyyədə keçirilən tədbirlər, bu da tədbir yüksək səviyyədə keçiriləcək. Avropa Olimpiya Komitəsi Əlaqələndirmə Komissiyasının rəhbəri George Visacki tərəfdaşlarla birgə Bakıya bir daha gəldiklərinə məmnunluğunu bildirdi. Qeyd edildi ki, seminar Avropa Milli Olimpiya Komitələrinin nümayəndə heyətlərinin rəhbərlərinə texniki planlaşdırma və oyunqabağı keçirilən əməliyyatların bütün aspektləri ilə tanış olmaq imkanı yaradır. Bu arada fəxri kürsüdə yer alan idmançılara təqdim olunacaq medallar nümayiş etdirilib. Mərkəzində Bakı 2019-un loqosu əks olunmuş qızıl, gümüş və bürünc medalların dizaynı Bakının irs və mədəniyyətini, eləcə də birlik və dostluq konsepsiyasına ehtiva edən təsvirlərə əsaslanır. Medal od və Azərbaycan paytaxtının müasir memarlıq abidələrindən olan Alov güllələri və Heydər Əliyev mərkəzinin görünüşünü əks etdirir. Digər üzündə Avropa Olimpiya Komitəsinin emblemi əks olunan medallar festivalın 3 vacib dəyərini əks etdirir: yenilik, keyfiyyət və şəffaflıq. Hər bir idmançı üçün mükafat onun uğur və qələbələrinin rəmzi olaraq əbədi qalır. Biz bütün idmançıların olimpiya dəyərlərini bölüşdüyünə və onların bir daha Azərbaycandan öz evlərinə, ölkələrinə uğurlarının böyük sevinç hissini, həmçinin dostluq, dözümlük və sülh mesajlarını aparacaqlarına böyük inan bəsləyirik. Qeyd edək ki, idmançılar 298 dəst medal uğrunda mübarizə aparacaqlar. Bakı 2019 Avropa Gənclər Yay Olimpiya Festivalında 135 mükafatlandırma mərasimi keçiriləcək. İlham Zeynallı, Talih Yolçuyev, Siraj Abuşov, Tural Orucov xəbərlər.